Əgər sizlər də istəyirsinizsə həyətinizdə saxladığınız toyuqların yumurta verimi bu qaydada maşallah olsun, stabil qalsın hər zaman, istər yay, istər qış. Yay vaxtı çalışın həyətə acı bibər əkin, əziz dostlar. Bir neçə toyuğun sayına uyğun olaraq, məsəl üçün 50 toyuq üçün 10 ağaz bibər əkmək məsləhətdir. Toyuqlar o bibərin, acı bibərin, yarpağın və özün yedikcə toyuğun daxilində müəyyən istiliklər yaranır və yarandıqda toyuğun yumurtalığında yumurta verimi davam edir. Qış vaxtı isə, əziz dostlar, yeməyinə və suyuna acı bibəri doğrayıb nə etmək lazımdır? Yeməyinə qatışdırıb vermək lazımdır. Toyuqların yumurta verimi hər zaman yüksək olacaq. Gördüyünüz, maşallah olsun, orijinal Xarkov toyuqlarına ehtiyac yoxdur, əziz dostlar. Bunlar özü yumurta verimi olan heyvanlardır. 10 günlük, 20 günlük, 30, 45, 60 günlük cücələrinin sifarişi götürülür. Sifarişlərin Azərbaycanın bütün rayon, şəhər avtovağzalına çatdırılması bizi tərəfdən pulsuz təmin olunur. Əlaqə nömrəmiz 050 ilə başlayır, 307 11 20. Ehtiyat nömrəmiz də 050 ilə başlayır, 324 49 41.